Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Naxçıvan Ali Məclisinin keçmiş sədri Vasif Talıbovun və yaxın ətrafının başı üzərindəki qara buludlar hələ çəkilməyib. Ötən il dekabrın 21-də könüllü şəkildə vəzifəsindən istifa verən Naxçıvan xanı onu və ailə üzvlərini gözləyən təhlükəni tam dəf edə bilməyib. Yeni Sabah xəbər verir ki, Vasif Talıbov mandatını və azadlığını qoruya bilsə də, ailə üzvləri bu təhlükədən tam olaraq sortalanmayıblar. Atasından əvvəl tutduğu vəzifədən könüllü şəkildə imtina edən Seymur Talıbovun həbs təhlükəsi ilə üzləşdiyi bildirildi. Qeyd edək ki, Talıbovların suqutuna kimi Naxçıvanın Dövlət Universitetində beynəlxalq əlaqələr üzrə prorektor postunu tutan Seymur Talıbov bir müddət əvvəl ölkəni tərk edib. Sabiq prorektorun Dubai'da olduğuna dair məlumatlar var. Yaxın ətrafı gənc Talıbovun ailə biznesini idarə etmək üçün Dubai'ya yollandığını bildirsə də, bunun əksini iddia edənlər də var. Vasif Talıbovun vurulmasından sonra ailənin düşdüyü situasiyanı göz önündə canlandıran bəzi müşahidəçilər Seymur Talıbovun Dubai'ya işgüzar məqsədi ilə səfər etdiyini inanmırlar. Onların qənaətinə görə Talıbovların son beşiği olan Seymur gələcək təhlükədən yayınmaq üçün Dubai'ya qaçmaq məcburiyyətində qalıb. Xatırladaq ki, Hesablama Palatası martın 14-də Naxçıvan Dövlət Universitetində yoxlamalara başlayıb. Qurumun ciddi pozuntuları aşkarlayacağı heç kimdə şübhə doğurmur. Naxçıvan hakimiyyətində təmsil olunan vəzifəli şəxslərdən biri saytımıza açıqlamasında deyib ki, universitetdə də yoxlamaların aparılacağı ilə bağlı Seymur Talıbovdan əvvəldən məlumat olub. Hesablama Palatası onun bir çox qanunsuz əməllərinin üstünü açacağını başa düşən keçmiş prorektor vəziyyətdən çıxış yolunu ölkəni tərk etməkdə görüb. Mənbə Seymur Talıbovun taliyi ilə bağlı qərarın yoxlamalar başa çatdıqdan sonra veriləcəyini bildirib.